Davam edirik. Dövlət İmtahan Mərkəzi 2024-2025-ci tədris ili üçün Azərbaycan Ali Təhsil müəssisələrinə qəbul üzrə keçirilən müsabiqənin nəticələrini elan edib. Mərkəzdən bildirilib ki, abituriyentlər müsabiqənin nəticələri haqqında məlumatı Dövlət İmtahan Mərkəzinin internet saytından, həmçinin mobil operatorlar vasitəsilə iş nömrəsini və ya elektron ixtisas seçimi ərazisindəki 7 rəqəmli kodu 7727 nömrəsinə göndərməklə öyrənə bilərlər. Ali təhsil müəssisələrinə qəbul olunanlar siyasi abituriyent jurnalının 6-cı sayında dərc olunacaq. Abituriyentlər jurnalı sabah günün ikinci yarısından etibarən əldə edə biləcəklər.